ailədə böyüklər tutubsa, elə uşaqlar daşıyıcıdır. O da qızdırma ilə ən çox müşahidə olunur. Nə bilim, qaytarma, qarın getmə və s. Qorumağa çalışırıq ilk növbədə, bəzən mümkün olmur. Əgər bunun temperaturu varsa, respirator virus varsa, uşaqda temperatur qalxıbsa, valideyn ilk növbədə narahat olmalıdır. Özellikle indiki koronavirus dövründə daha təhlükəlidir. Uşaq vitamin qəbul eləməlidir. O mövsümə uyğun meyvələr var. Bax, onları yeməlidir uşaqlar mütləq. Ətraf mühitdən necə qorunur? Ətraf mühitdən lazım olan o biraz əhalinin çox sıxlığı olan yerdə lazımdır. Maska salsınlar, baxmayaraq uşaqdır, balacadır. Hər il uşaqlar arasında xüsusilə payız-qış mövsümünə keçdiyimiz zaman hava damcı yolu ilə respirator viruslar artır. Bunlar arasında qrip, paragrip viruslara daha çox rast gəlinir. Uşaqlar arasında xüsusilə 2 yaşa qədər uşaqlar, bəzi risk qrupundan olan körpələr, yəni vaxtından əvvəl doğulmuş uşaqlar, kritik aşağı kütləsi ilə doğulmuş, anadan gəlmə ürək qüsurları, siyanozu olan, ağciyər xəstəlikləri olan, pulmonar hipertenziyası olan uşaqlar bu infeksiyanı ağır keçirir. Xəstəliyin inkubasiya dövrü 3-5 gün davam edir. Yoluxma yolları, hava damcı, çirkli əllər təmas vasitəsilədir. Körpə virusa yoluxubsa ağırlaşmalardan yayınmaq üçün otağın havası tez-tez dəyişilməli. Uşaq bol maya qəbul etməlidir. Mütəxəssislər uşaqları bu virusdan qorunmağın yollarını, lazımı peyvəndləri vaxtında vurdurmaqda görürlər. Uşaqların kütləvi peyvənd təqviminə aid digər peyvəndlərini, məsələn, xüsusilə bugün ölkəmizdə pneumokoka qarşı, hemofilis influenzaya qarşı, göğüs kürəyə qarşı peyvəndlər varsa, bu peyvəndlərdən qaçırılmaması o uşaqlar arasında bəli, ağırlaşmaların daha az görülməsinə gətirib çıxarır. Amerika Birləşmiş Ştatları, İsveçrə, Yaponiya və Böyük Britaniyada da həkimlər uşaqlar arasında az tanınan tənəffüs sinsitial virusu ilə kütləvi yoluxma hallarını qeyd ediblər. Covid pandemiyası dönemində bir çox məhdudiyyətlərin olması sezonla əlaqəli olan virus xəstəliklərinin az yayılmasına səbəb oldu. Və bununla əlaqədar olaraq əsasən əksəriyyəti uşaq olmaqla immun sistem bu viruslarla belə desək tanış ola bilmədi. Yaxın illərdə istərsə respirator sinsital virus olsun və əsasən də bu uşaqlarda yaxud da digər yuxarı yaxud aşağı tənəffüs yollarının virus infeksiyaları olsun, bunlara çox güman ki, daha yayğın, güclü şəkildə rast gəlinəcək. Kəskin respirator virus infeksiyaları dünyada ən çox yayılan və epidemiyaya meyilli xəstəliklərdəndir. Hesablamalara əsasən, hər il dünyada 1 milyarddan çox insan bu xəstəliklərlə mübarizə aparır. Bunların 70%-i körpələrin və uşaqların payına düşür. Xəstələnmə ən çox 2-4 yaşlı körpələr və məktəblilər arasında olur. Lilla Abbasova, Allahverdi Məmmədov, Elnur Abbasov, Xəbərlər.